Hər vaxtınız xeyir olsun, əziz həmvətənlər, dəyərli qaydasız yayım izləyiciləri. Bugün növbəti verilişimizlə efirdəyik. Son günlər ölkəmizdə baş vermiş siyasi proseslərlə bağlı bir-iki məsələyə aydınlıq gətirmək istəyirik. Ümumiyyətlə, həmişə mən çıxışlar arasında bir 2-3 gün fərq qoyuram. Ümumiyyətlə, dostlardan, izləyicilərimizdən, mənə gələn o ismarışları da dəyərləndirirəm. Ondan sonra yayıma çıxmağı hədəfləyirəm, düşünürəm. Bilirsiniz ki, bundan əvvəlki yayımlarımızda, süjetlərimizdə mən tarixi proseslər haqqında ümumiyyətlə, bəzi məsələlərə aydınlıq gətirmişdim. Və bugün biraz fərqli bir məkanda, fərqli proseslər haqqında sizə məlumat bildirmək istəyirəm. Yeri gəlmişkən artıq izləyicilərimizə də demək istəyirəm ki, bu videonu paylaşın, mümkün qədər bəyənin, daha çox insanlara ulaşsın, daha çox insan bunları izləyə bilsin. Deməli, əziz həmvətənlər, bugünkü yayımla bağlı qısa olaraq onu demək istəyirəm. Son günlərdə bilirsiniz, bu Azərbaycanda hakimiyyət nümayəndələri, bunların əlində olan imkanlar, bunlara məddahlıq edən belə deyək, jurnalistlər, hakimiyyətə yararlanmaq istəyən nə qədər adam varsa, bu hakimiyyət bunları dövriyyəyə buraxıbdır. Nəzarətlərində olan televiziya kanallarında, mətbuat orqanlarından, başqa vasitələrdən gecə-gündüz müxalifətin və müxalifət yönümlü insanların əleyhinə təbliğat aparırlar. Bu adamları radikalizmdə günahlandırırlar. Xarici kəşfiyyat orqanlarına satılmaqda ittiham eləyirlər və başqa bax bu kimi absurd əsassız fikirlər səsləndirirlər. Mən də bunlarla bağlı öz fikirlərimi bildirmək istəyirəm. Bilirsiniz ki, dünya üzrə məşhur idman yarışlarından biri olan bu Formula 1 yarışları da artıq dünən başa çatıbdı. Dünən sırağa gün başa çatıbdı. Və Azərbaycanın bu hakimiyyət məddahları, hakimiyyət mediası bu yarışları sanki 21-ci əsrin böyük bir qələbəsi kimi təqdim edirlər və camaata sırıyırlar, üzr istəyirəm. Və burada böyük bir hansısa bir xarici siyasətin uğurundan danışmaq istəyirlər. Və bu proseslərdə sanki dünyada böyük bir yer önəm kazanmışıq və bu da bizim belə deyək, inkişafımıza təkan verən bir amil kimi göstərmək istəyirlər və hakimiyyət nəzarətində olan media orqanları belə bir məlumatları günbə-gün, saat-basaat tirajlayırlar ki, bəs Azərbaycan xarici siyasətə görə dünyanın aparıcı ölkəsidir, inkişaf indeksimiz həddindən artıq yüksəkdir, Avropa dövlətləri bizi qısqanır, regionun aparıcı dövləti bizik və bu kimi saysız-hesabsız məlumatları siz hər gün eşidirsiniz. Əziz vətənlər, bu yaxınlarda Human Rights, İnsan Haqları üzrə Beynəlxalq Təşkilat, reportyorların sərhədsiz belə deyək, təşkilatı, yəni jurnalistlərin belə deyək, dünya üzrə beynəlxalq təşkilatı belə bir məlumatlar yaydı və burada Azərbaycanla bağlı çox dəhşətli bir həqiqətlər ortaya qoydu. Sən demə Azərbaycan dünyada mətbuat azadlığının boğulduğu ən ağır 5 ölkədən biridir. 5-6 ölkə arasında yer tutur. Təsəvvür edin. Bunların inkişaf dediyi ölkə, Azərbaycan dünyada siyasi məhbus sayına görə dünyada əziz həmvətənlər birinci yeri tutur. Siyasi məhbus sayına. Bəlkə də indi Şimali Koreya ilə hansısa bir iki nəfər, bir iki yer uğrunda mübarizə aparsaq geri qala bilərik ya da onlarla bərabər ola bilərik. İkincisi, ən dəhşətli fakt, bunların gecə-gündüz media müstəqil yayımdan bəhs elədikləri bir ümumiyyətlə, terminlər var, vaxtlar var. Bu da çox utanc verici andır. Son günlərin mən araşdırmaları deyirəm, beynəlxalq təşkilatların hesabatı. Biz hansısa bir məlumatı səsləndirəndə bunlar bunu qərəzli və birtərəfli hesab edirlər və bu proseslərin izləyicisi kimi, yəni bu proseslərə bir mənalı münasibət göstərməyimizi bizdən tələb edirlər və bizi bunda ittiham edirlər. Artıq izləyicilərimiz izləyir, Edmond bəy izləyir, Ramiz bəy izləyir, Emil bəy izləyir. Hamısını salamlayıram. Başqa bizim izləyicilərimiz İlqar bəy izləyir. Hamısını salamlayıram. Təşəkkür edirəm. Minnətdarlığımı bildirirəm. Mümkün qədər paylaşın bunları. Sağ olun. Və bu məsələdə bizi birtərəfli mövqe tutmaqda ittiham edirlər. Heç şübhəsiz ki, bu məlumatlar
bizim araşdırmamız nəticəsində ortaya çıxan faktlar deyil. Beynəlxalq insan hüquqları təşkilatlarının, demokratiya institutlarının ortaya qoyduğu məsələlərdir. Bu da çox önəmlidir. Və Azərbaycan media azadlığına görə dünyada 166-cı yerdə qərarlaşıbdır. Təsəvvür edin. 166-cı yerdə qərarlaşıbdır. 170-də də siyahı bitir. Bax, bu da bunların apardığı uğurlu xarici siyasətin belə deyək göstəricisidir. Mediaya ayırdıqları diqqətin nəticəsidir. Əziz vətəndaşlar, 166-cı yerdə qərarlaşmaq artıq bu qırmızı xəttin də çoxdan keçilməli deməkdir. Artıq qara xəttdə dayanmaq deməkdir. Təsəvvür edin, korrupsiya indeksinə görə isə Azərbaycan korrupsiyalaşmış ölkə içində dünyada 152-ci yerdə qərarlaşıbdır. 152-ci yerdə Azərbaycan qərarlaşıbdır. Amma çox təəssüflər olsun ki, Azərbaycanın regionda qonşuları olan, yəni Qafqaz dövlətləri sayılan Ermənistan və Gürcüstan bizdən çox irəlidədirlər. Yəni onlarda limit daha aşağıdır, bizdə limit daha çoxdur. Heç şübhəsiz ki, bu da bu hakimiyyətin dediyi kimi bir irəliləyişin bir nəticəsidir. Və 152-ci yerdə bu hakim, belə deyək, Azərbaycan korrupsiyalaşmış ölkələr indeksində yer alıbdır. Ən dəhşətlisi odur ki, Azərbaycan dünyada ən çox korrupsiyalaşmış 29 ölkə arasında qərarlaşıbdır. 29 ölkə arasında Azərbaycanın da adı var. Yəni bütün dövlət strukturlarının korrupsiya ilə nəfəs almasının əyani göstəricisidir bu. Bax, mən birazdan daha maraqlı faktlara toxunacağam. Və ən əsası da bütün insanlar üçün çox önəm təşkil edən, yəni sağlamlıq üçün çox önəmli olan, dünyada səhiyyə xərclərinə görə ən pis maliyyə xərci ayrılan 10 ülkədən biriyik. Təsəvvür edin. Dünyada, təkrar edirəm, səhiyyə xərclərinə görə, yəni insanların tibbi sığortasına görə ən pis 10 ülkədən biriyik. Biz 10 ülkə içində kimlər var? Cənubi, Şimal, Qərbi Afrika ölkəsi, Eritriya var. Suriya var, Yəmən var, Livan var və başqa bax bu tipli ölkələr həmin siyahıda yer alır. Azərbaycan da o siyahıya heç şübhəsiz ki, rəhbərlik edən bir ölkələrdən biridir. Üzr istəyirəm ifadəmə görə. Bax, belə bir vəziyyətdə ölkədə bu cür ağır acınacaqlı iqtisadi, siyasi proseslərin olduğu bir vaxtda ümumiyyətlə Azərbaycan hakimiyyətinə o qulluq edən bu adamlar nədənsə sanki insanlar heç bir dünyada informasiya malik deyillər. İnsanlar sadəcə Azərbaycan kanallarının verdiyi informasiyalara baxılır. Hələ bu təfəkkürlə yaşayırlar və insanlara da vaxtı keçmiş, artıq insanlar tərəfindən, toplum tərəfindən gülüş hədəfi kimi olan məlumatları verməyə başlayırlar. Yəni çox gülməli bir mənzərədir. Bundan bir müddət əvvəl yəqin ki siz bu proseslər haqqında kifayət qədər məlumata sahib oldunuz. Fransadan böyük pullar qarşılığında Azərbaycana bir təşkilat gətirmişdilər. Exitpol təşkilatı. Azərbaycanda Exitpol apardı. Yəni xalq arasında bir monitoring keçirtdi. Sən demə Azərbaycan xalqının 82% mövcud prezidentin fəaliyyətindən razı imiş. Onun apardığı siyasi kursu da dəstəkləyirmiş. Yəni belə bir Exitpol apardılar. Çox maraqlıdır. Şəhər sakinləri arasında sorğu aparırsan ki, belə bir Exitpolu görmüsünüzmü, eşitmisinizmi? Yəni bunda iştirak eləmisinizmi? Cavab verirlər ki, xeyr, biz nə elə Exitpol görmüşük, nə onların suallarına cavab vermişik, heç bir şeyə də cavab verməmişik. Bu sadəcə yəqin o Exitpol prezident aparatında aparılıbdır. Ya da Milli Məclisdə o 125 deputatın içində aparılıbdır və o 182% səs də oradan yığılıbdır. Yəni yeri gəlmişkən bu hakimiyyətin belə bir Exitpol aparılması tarixdə birinci dəfə deyil. 78-ci ilin 79-cu ilin başında İran şahı da o vaxtda Rıza şah da belə bir şirkət çağırmışdı və Exitpol aparmışdı. Tarixin gedişatı elə oldu ki, Rıza Şah həmin şirkətin işçilərindən qabaq İrandan qaçdı. Yəni onlar öz o instrumentlərin, avadanlıqların yığmamış, artıq vəziyyət gəlizləşdi, İran şahı qaçdı. İndi hər halda Azərbaycanda da belə bir hadisələrin olmağı böyük ehtimalla gözlənilir. İndi heç şübhəsiz ki, bu məsələlərdə biraz vətəndaşlarımıza mən bütün ya keçən dəfəki yayınlarda da dedim ki, soyuqqanlı eyni zamanda da daha təpərli, mübariz olmağı mən arzu edirəm.
Belə bir vəziyyətdə heç şübhəsiz ki, ən çox mənim məsələn diqqətimi çəkən odur ki, son günlərdə bu sosial şəbəkələrdə hakimiyyətə yaxın olan, hakimiyyətdən bir necə deyim, xidmət payı alan adamların belə fəallaşmasıdır. Yəni bu adamların, bu kütləvi informasiya vasitələrinin, bu belə internet saytlarının izləyicilərinə baxırsan, izləyicilərin sayı ya 10'dur, ya 12 nəfərdir. Həmin izləyicilər də o yəqin həmin studiyada işləyən adamlardır. Yəni xalq tərəfindən bunlara heç bir dəstəyin olmamağına baxmayaraq bu adamlar nəyin müqabilində bu belə deyə fəaliyyətlə məşğul oldular? Ya hakimiyyət bunlara nələr vəd edib ki, bunlar bu cür iyrəncliyə, üzr istəyirəm, alçaqlığa gedirlər və bu məlumatları tirajlayırlar. Sanki də kimsə bunlara inanır. Mən sizə tam şəkildə əminliklə deyirəm. Həmin onların o paylaşdığı bir məqaləyə baxın, bir yazıya baxın. O altdakı kommentariyaları insan oxuyanda 10 tane kommentarinin 9'u bunlara söyüşdü. Bir nəfər də loyal münasibət bəsləyir ya bəsləmir. Vəssalam. Bir də baxırsan ki, həmin kommentariyalarda say hesabını düzəltmək üçün dərhal saxta profillərlə yazılmağa başladı. Və belə vəziyyətdə nəyisə qurtarmaq istəyirlər bunlar. Və çox qəribədir ki, mən burada bəzi fikirləri əsasən öz münasibətimi bildirmək istəyirəm. Yəni son günlərdə bizim həm dostlarımızla, yəni məsləkdaşlarımızla apardığımız fikir mübadiləsi belə deyəsən, aslında bu məsələyə toxunmağımızı qərara gəldik. Uzun müddətdə zəhmətlənirlər. Bəlkə illərdir bu davam edir və bu hakimiyyət nümayəndələri danışanda radikal müxalifət sözünü istifadə edirlər. Radikal müxalifət bunu elədi, radikal müxalifət bunu etmək istəyir. Sanki belə deyək, Azərbaycanda radikalizmin təbliğində, yəni xalqa qarşı vəhşi, qeyri-insani davranışı müxalifət göstərir. Sanki hakimiyyətin heç bundan xəbəri yoxdur. Əvvəla, əziz vətəndaş, bizim izləyicilərimizə bunu çatdırmaq istəyirəm. Sağ olsunlar, bizim izləyicilərimiz de izləyir. Xalqın demokratik hüquq tələb eləmək istəyi, vətəndaşların öz hüquqlarını tələb etmək istəyi bu radikalizm deyil. Yəni dünyanın aparıcı ölkələrində mitinqlərdə baş verir. Hər bir təşkilat, ya qeyri-hökumət təşkilatı qabaqcadan danışılmış, ölçülmüş yerlərdə miting keçirdir və orada öz fikirlərini səsləndirir və dünyanın istənilən ölkəsində də hansısa bir mitinqdə qarşı durmanın olması belə qaçılmazdır. Yəni bu Avropada da baş verdi, Fransada olmuş hadisələr bunun ən ayanı göstəricisidir. Və bu proseslərdə, yəni cəmiyyət tərəfindən belə deyək, normal qarşılanır. Əgər mübarizə varsa, deməli burada qarşı durma da var. Və bu proseslərdə müəyyən fikirlərin bir-birindən əks gəlməsi də var. Və bu sayrı, yəni bu fikirləri uzatmaq da olar. Amma nədənsə Azərbaycan bu hakimiyyətdəkiləri biz başa düşürük. Bunların itirəcəyi çox şey var. Əzəm vətəndir. Bunlar Azərbaycanda hakimiyyəti itirməkdən də çox, daha çox sərvət itirməyə göz almaq istəmirlər. Və illər boyu bu topladığı milyardlarla sərvəti itirməkdən qorxulur. Ona görə bunlar hakimiyyətdən belə daha möhkəm yapışıblar və bunu əldə vermək istəmirlər. Burada məsələ mənə çox maraqlı gələn bu hakimiyyətə belə deyək, müəyyən o pul qabında iki əyilib qulluq eləyən, bunlara yaltaqlıq eləyən, bu məddahlıq eləyən bu adamlara mən həmişə diqqətimi çəkibdir bu insanlar. Və bunlar özlərinə jurnalist deyən də var, bloger deyən də var, nə bilim, müxtəlif peşə sahibi insanlar da var. Və bu adamlar nələrin müqabilində bu hakimiyyətə bu nökərçiliyi eləyirlər, o çox maraqlıdır. Və üstəlik də sosial şəbəkələrdə yəqin ki bizim izləyənlər də görür. Utanmadan, qızarmadan da bizi belə deyək, anti dövlət mövqeyində olduğumuzu bizə nəsə sübut eləməyə çalışırlar və nəyisə isbat eləməyə çalışırlar ki, güya biz hansısa bir xarici təşkilatlarda maliyyələşmiş bir qurumuq. Hətta indi burada ermənilərin də adı çəkilir, nə bilim, hansısa bir Avropa dövlətindən qrant almaqda ittiham eləyirlər, Amerika CIA-sindən tutmuş, nə bilim, Meksika təhlükəsizlik orqanlarına qədər. Bütün orqanlarla bizə əməkdaşlıqda ittiham eləyirlər. Və çox maraqlıdır ki, elədikləri ittihamların da qabağına əsas qoyanda bir də görürsən ki, o hamısı ortadan çıxdı, ya səni blok elədilər, ya həmin o yazını sildilər, ya da yox oldular. O belə bir vəziyyətlə üzləşirik. Və son günlərdə bu
Formula 1 yarışlarına göre böyük bir miqdarda təbliğat aparmaqları və bu təbliğatları da nəyəsə əsaslandırmaqları. Sən demə Azərbaycana bu xaricdən turistlər gələcək və bu dünən də keçən dəfə bunu görürəm. Və bu Formula 1 yarışlarını izləyəcək və Azərbaycanda pul xərcləyəcək, dövlət büdcəmizə pul daxil olacaq. Belə absurd, mənasız fikirlər sənsində. Əvvəla əziz vətəndaş, Azərbaycanın bu Formula 1 layihəsini xərclədiyi o milyonlarla pulun qarşısında hansısa bir turistin gəlib Bakıda 5-10 dollar pul xərcləməsi böyük bir şey deyil. İkincisi, deyirlər ki, Azərbaycanda belə deyək, Formula 1 yarışlarını keçirtmək dövlətimizin iqtisadi yüksəlişinə böyük təkandır, bizi dünyada tanıtacaq və s. Siz onsuz da Azərbaycanı dünyada tanıtmısınız. Azərbaycan onsuz da üzr istəyirəm, dünyada tanınır. Apardığınız o uğurlu xarici siyasət nəticəsində Azərbaycan dünyada korrupsiya, insan haqlarının pozulması siyasətində birinci yerləri tutur. Apardığınız siyasət odur. O siyasətin nəticələri artıq bu gün öz təsirini verir. Və bu dünənləri də Amerika Dövlət Departamenti Azərbaycanda bu Gəncə hadisələrinə görə həbs olunmuş insanlar haqqında bəyanat veribdir və bu o insanlara qarşı edilən işgəncəyi, zülmü durdurmağı Azərbaycan hökumətinə rəsmi şəkildə istəyibdir. Sizin apardığınız siyasət bax budur. Azərbaycan vətəndaşlarının belə deyək, dövlətlə üz-üzə qoymaq siyasətini də məhz bu hakimiyyət aparır. Və indi də həmin o ən dəhşətli, yəni həmin o departamentin məqaləsində çox geniş materiallar yazılıb da və həmin o insanlara qarşı törədilmiş o vəhşilik, o Fransada katolik dövründə inkvizisiyanın törətdiyi cinayətlər qədər ağırdır. Yəni insanlara çarmıxa çəkmək, yəni şahidlər artıq bu vardı, kifayət qədər məlumatlar verir, insanlara elektrik vermək, onları toka vermək, nə bilim ayağından atmaq, orta əsr o belə deyək, qərbi, şərqi Avropa dövlətlərində olmuş o edam üsullarını Azərbaycan hakimiyyəti bu gün indi Azərbaycan həbsxanalarında bu insanlara qarşı həyata keçirdir. Bunların apardığı siyasət, bu siyasətin mahiyyəti budur. Mən çıxışımın əvvəlində qeyd eləmişdim ki, o Human Rights Təşkilatının mətbuat məsələsi ilə bağlı bir hesabatı vardı. Həmin hesabatını da bizi izləyənlər gördü yəqin ki, bir xəritə ilə paylaşılmışdı və xəritədə rənglərə görə ölkədəki mətbuat belə də işıqlandırılmışdı. Azərbaycan idi, Səudiyyə Ərəbistanı idi, Yəmən idi. Bunlar başdan ayağa qara rəngdə idi. Yəni burada mətbuat yoxdu. Yəni o rəngin, o hesabatın mənası məhz o idi. Və çox qəribədir ki, bu adamların belə deyək, bu qədər neqativ qarşısında qalxıb bu hakimiyyəti müdafiə eləmələri və bu hakimiyyətin güya hansısa bir islahatlar aparmasını əsaslandırması və xalqın da bu islahatlara inanmasını göstərməsi mənə elə gəlir ki, cəmiyyət tərəfindən qəti şəkildə qəbul edilmir, rədd edilir və həmin xalqlar, həmin insanlara da münasibət cəmiyyət tərəfindən bir mənalı deyil. Burada müxtəlif fikirlər var. Bəzi insanların bu məsələlərə münasibəti biraz fərqli ola bilir. Bilirsiniz ki, bir müddət əvvəl mən bu məsələyə də toxunmaq istəyirəm. Bu alternativ real təşkilatı ilə Xan cəbhəsi, bizim cəbhəsi dostlarımız arasında fikir ayrılığı yaranmışdı. Və bu realçılar da hesab edirdi ki, Xan cəbhəsinin apardığı proqram düzgün deyil. Xalqın mitinqdən yox, seçki ilə bu hakimiyyəti dəyişmək olar. Amma nədənsə hansısa bir kəramətdirsə, artıq özləri də bir şeyin fərqinə gəlib varıblar ki, artıq Azərbaycanda seçki ilə hakimiyyətə gəlmək mümkün deyil. Bunun üçün də məhz Azərbaycanda mitinqlərin olmasının zəruriliyini bunlar qeyd ediblər. Mən bu fikir, bu barədə çox danışmaq istəmirəm. Əsas məsələ də bu hakimiyyət mətbuatlarının bu media sektorunda hansısa özlərinə görə apardıqları bu təbliğatla bağlı bir iki kəlmə demək istəyirdim. Həmin adamlara da mən müraciət eləmək də əsas məqsəd oldu ki, yəni əgər özlərinə jurnalist deyirlərsə, əgər özlərinə bloger deyirlərsə və yaxud özlərinə hörmət eləməyi bacarırlarsa, bu cür gülüş doğuran belə deyə bilgiləri, yazıları paylaşmasınlar. Bu bir mənalıdır. Ona görə də mən hesab edirəm ki, bu məsələlərdə bu proseslərin fonunda
həqiqəti tapmaq üçün, yəni insanların hansısa bir məlumatın doğru da olub olmadığını bilməsi üçün bunun hansı xəbər tərəfinin, hansı portaldan yayılması belə kifayət edir. Bu çox bir mənalıdır. Məsələn, Azərbaycan vətəndaşlarının ən çox etimad elədiyi media, mətbuat orqanları müxalifət yönümlü belə deyək, saytlardır. Bu bir mənalıdır. İndi bu adamlar çıxıb orada nəyisə ittiham eləmək, nəyisə sübut eləmək istəyirlərsə, bu bunların özü fiziki problemləridir və ya anlamırlar, ya da ki o hakimiyyət bunların qabağında müəyyən aylıq plan qoyub, o planı da doldurmaqdan bunlar mükəlləfdirlər. Əzizim vətənlər, mən də çox bugün əslində materiallarımız çox genişdir, amma bir müəyyən qədər səhhətimdə yaranmış problemlərə görə yayımı qısa kəsməli olacağım. Ona görə də mən əzizim vətənlər, bu məsələ ilə bağlı bütün vətəndaşlarımızı, bütün izləyicilərimizi ayıq sayıq olmağa çağırıram. Bu hakimiyyətə və bunları qulluq edən o adamlara əsla inanmamağa çağırıram və hesab edirəm ki, növbəti yayımlarımızda biz bu məsələlərə daha geniş yanaşacağıq və bu son günlərdə hamının gündəmində olan Azərbaycan hakimiyyətinin belə deyirlər, yenə də bu hakimiyyətin belə deyir pulu hesabına belə deyin, onların nökərçiliyi ilə bir adamın hansısa bir qadını şantaj eləməsini də çox yaxşı bilirsiniz. Bu da qeyri-etik bir şeydir. Bunların da heç bir hüquqi, mənəvi əsası yoxdur. Sadəcə insana yaraşmayan bir belə deyə əməllərlə kimisə mübarizədən çəkindirməyi bunlar düşünürlər. Mən hesab edirəm ki bu proseslərdə insanlar daha aktiv olmalıdırlar və bu adamlara gözləməməlidirlər ki, hansısa bir siyasi partiya funksioneri bu adamlara nəsə kəskin reaksiya bildirsin. Adi sadə vətəndaş belə bu üzdən İraqlara belə ifadə eləmək daha doğru olardı. Lazım olan cavabı, münasibəti göstərəcək, mən ona inanıram. Və izləyicilərimizə də deyirəm ki, yenə təkrar edirəm ki, bu video müraciəti paylaşın, bəyənin, daha çox izləyicilərimiz olsun və həqiqətlər daha çox insanlara çatsın. Hamınıza təşəkkür edirəm. Gecəniz xeyrə qalsın.